Qasımın barmağından alınan hoqduq uşaqlar üçün. Bax, bax, bax. Bu birinci, ikinci, üçüncü sinirlər üçün gedirlər özləri üçün hoqduq almağa. Satılan hoqduqa bax. Biri 60 qəpiyə, içindəki qurda bax. Bakının Pirallahı qəsəbəsində yerləşən Laçın marketdə qəribə hadisə baş verib. Belə ki, müştərinin aldığı qida məhsulunun içindən qurdlar çıxıb. Bununla bağlı görüntülər sosial şəbəkələrdə paylaşılıb. Videoda bildirilir ki, bu məhsulu məktəblilər, əsasən də aşağı sinif şagirdləri alırlar. Bəs bu məhsullar gündəlik hazırlanmalı və yeni formada satışa qoyulmalı deyilmi? Məsələ ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ilə əlaqə saxladıq. Qurumun İnformasiya Təminatı və İnnovativ Həllər Şöbəsinin müdür müavini, İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri İlkin Kərimov bildirdi ki, hazırda məsələ ilə bağlı araşdırma aparılır. Qeyd olunan məsələ Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən nəzarətə götürülüb. Məlumat sosial şəbəkələrdən götürülərək araşdırmalara başlanılıb. Araşdırmanın nəticəsi ilə bağlı məlumat veriləcək deyə qeyd olunub. Qasımın barmağından alınan hoqduq uşaqlar üçün. Bax, bax, bax. Bu birinci, ikinci, üçüncü sinirlər üçün gedirlər özləri üçün hoqduq almağa. Satılan hoqduqa bax. Biri 60 qəpiyə, içindəki qurda bax. Gördünüz? Bu laçının vermağının hoqduqu. Qurtlara baxın, bax, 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 qurtlara. Səsizqanın içində. Çörəyin arasında səsizqa 60 qəpiyə, qurdla. Bax, bax, gördünüz? 60 qəpik verib almışam, gətirmişəm. Uşaqlardan ötəri.